İlk növbədə onu qeyd edeyim ki, prezident seçkilərinin vaxtı süni surətdə qabağa çəkildikdən sonra bir açıq şəkildə aydın oldu ki, bu dəfə saxtakarlığın rekordu vurulacaq və əsas real alternativlər, real müxalifət qüvvələri seçkini boykot etdilər və bunu pis hazırlanmış bir tamaşa kimi qiymətləndirdilər. Teledebatlara gəlincə elə teledebatların ilk günündən cəmiyyətin buna biz münasibətini aydın şəkildə görürük. Ən azı sosial şəbəkələr vasitəsilə, canlı ünsiyyatda olduğumuz adamlar vasitəsilə artıq bu teledebatlara xalqın taleyini həll edəcək şəxsin ölkə başçısı seçilməsi kimi baxmırlar. Artıq buna bir əyləncəli proqram kimi baxırlar. Diqqət etsəz görərsiniz ki, cəmiyyətdə bütün parametrlər üzrə qeyri-ciddiliklə sinonimləşmiş adamları namizəd kimi xalqa təqdim etməyə çalışırlar. Hətta burada seçkiyə oxşatmaq üçün və yaxud da namizədləri həqiqi namizəd olacağına oxşatmaq üçün də bir addım atılmayıb. Məsələn, əslində həmin bu gün orada bizim gördüyümüz namizədlərin yerinə cəmiyyətdə bir balaca simasını saxlamış hansısa tutalım yazıçının, bir müəllimin, bir həkimi də namizəd kimi qeydə alıb yenə də o saxtakarlığı etmək olardı. Amma hətta ona da ehtiyac görməyiblər. O adamları namizəd kimi seçiblər ki, cəmiyyətdə bu adamların heç bir çəkisi yoxdur. Bu adamlar qeyd etdiyim kimi cəmiyyətdə adı çəkiləndə ironiya ilə, ikrahla qarşılanır və bunun özü vətəndaşa qiymətdir, vətəndaşın təqdir olunmasıdır və seçkinin bir institut kimi sıradan çıxarılmasıdır. Və onun ən əsasısı, onun göstəricisidir ki, seçkilərdə xalqın namizədi yoxdur. Yəni, xalqın seçə biləcəyi bir namizəd yoxdur və bu seçkilər əslində tarixə namizədsiz bir seçki kimi düşəcəkdir. Seçkilərdə bu namizədlərin bütün platformalarını Əli Kərimlinin üzərində qurması da təbiidir. Çünki qeyd etdiyim kimi, o seçkilərdə əsl alternativ kimi namizəd olacaq adam Əli Kərimli idi. Bugün bu ölkədəki çirkabları, ədalətsizlikləri, yaratmaz idarəçiliyi ünvanlı şəkildə, ardıcıl, prinsipial şəkildə ifadə edən siyasətçi Əli Kərimlidir və onun nəticəsidir ki, bugün Əli Kərimlinin rəhbərliyi elədiyi partiyanın bütün rəhbərliyi, onun müavinləri, müşavirləri şərlənərək həbs olunubdur. Ölkənin ən böyük partiyasının qərargahı yoxdur, Əli Kərimlinin xarici pasportu yoxdur, hətta razılaşdırılmış mitinqdə də partiyanın fəalları müxtəlif ittihamlarla, qondarma ittihamlarla həbs olunur. Televiziyalar vasitəsilə, hökumətin nəzarətində olan qəzetlər, saytlar vasitəsilə Əli Kərimliyə, onun təmsil olunduğu komandaya qarşı ən iyrənc təbliğat üsullarından istifadə edirlər və bunun özü də əslində cəmiyyətdə əks effekt verir. Yəni, bu iyrənc mübarizə üsulları bu meyran kimi hökumətin özünə dəyir. Çünki hər bir adam başa düşür, düşünə bilən adamlar dərk edir ki, bütün bu namizədlərin və bütün bu sadaladığım inzibati resursların Əli Kərimliyə doğru yönəlməsi əslində onun real alternativ olduğunun, bu hökuməti, onun varlığının bu hökumətin narahat etdiyini və hökumətin kimdən qorxduğunu göstərir. Və onu göstərir ki, Əli Kərimli xalqın adamı olduğuna görə bu qədər aqressiya ilə qarşılaşır. Siz diqqət edin, bu ölkədə korrupsiyaya əl çalanlar, yaltaqlığı özünə peşə seçənlər, yalanın əhatəsində rahat yaşaya bilənlər heç vaxt hökumətin hədəfi olmur. Yəni, bu mənada Əli Kərimlinin orada hədəf seçilməsinin bir məqamı budur. İkincisi, Əli Kərimli xeyli adam üçün uzun illərdir ki, bu ölkədə çörək ağacıdır. Məsələn, əgər bir anlıq Əli Kərimli olmasa, bu adamlar hökumətə də lazım olmayacaq. Bəlkə də bu adamlar hər axşam evə gedəndə Allahdan dua eləyirlər ki, Əli Kərimliyə uzun ömür nəsib eləsin. Çünki qeyd etdiyim kimi, Əli Kərimli olmasa, real namizəd olmasa, bu saxta adamların kimisə tənqid edib hökumətin gözündə yüksəlməyi, hökumətin xoşuna gəlməyi üçün bir səbəb olmayacaqdır. Bunun yəni əsas səbəblərindən biri budur. Bizi bir sualla maraqlandırır ki, ötən mitinginizi Müsavat Partiyası ilə birlikdə keçirmişdiniz. Sizcə bunun hansı müsbət təsirləri oldu prosesə? Açığı biz seçkini boykot edən, bu seçki tamaşasında iştirak etməyən bütün qüvvələri Milli Şuranın təşkil etdiyi mitingə dəvət etmişdik.
Və bu dəvətimiz də qüvvədədir və burada demək bu dəvət olunanlar içərisində Müsavat Partiyası mitinqdə iştirak etdi. Biz bunu açığı həm də ona görə belə bir çağırış etdik ki, yəni indiki məqamda bu şəraitdə əgər hansısa təşkilatlar, qurumlar seçkini boykot edirsə, bu saxta seçkidə iştirak eləmirsə, bunların bir yerdə xalqa çağırış etməyində də mənfi heç nə yoxdur. Yəni biz burada yəni bu qüvvələrin bircə mitinqinin təşkil edilməsinə nail olmaq istədik və cəmiyyətdəki o söz-söhbətlərə də son qoymaq istədik ki, yəni biz istənilən halda öz ambisiyalarımızı, öz partiya maraqlarımızı kənara qoyub ümumxalq maraqlarından çıxış eləməyə hazırıq və bunu dəfələrlə də sübut etmişik. Yəni biz həmişə bircə mübarizədən yana olmuşuq, birlikdən yana olmuşuq, vəhdətdən yana olmuşuq və xalqın, cəmiyyətin içərisindəki o sosial sifarişi də həmişə dəyərləndirmişik. Və bu mənada bizim tərcüməyə halımız təmizdir. Bu arada bizim alnımız açıqdır. Biz heç vaxt heç bir birlikdən qaçmamışıq. Heç bir birliyi öz ambisiyalarımıza görə pozmamışıq. Və bu gün də bu ölkənin ağır, acınacaqlı vəziyyətində yenə də hamıya çağırış eləyib, hamını gəlib bizimlə birlikdə mitinqlərə qoşulmağa çağırırıq və bunu biz həm də ümumxalq mitinqi kimi təqdim edirik. Bəli, bu mitinqin təşkilatçısı əsas lokomotivi Avanqardı, Milli Şuradır, AXP-dir. Amma biz bütün qüvvələri demək bu mitinqlərdə iştirak etməyə çağırırıq və düşünürük ki, biz bu addımı düzgün addım atmışıq. İndi bu bircə mitinqlər, birlik dəvətləri necə qarşılanacaq, nə qədər ömür sürəcək bunu deyə bilmərik. Amma biz ən əsası öz tərəfimizdən ümumxalq maraqları naminə, dövlətin, millətin maraqları naminə nə lazımsa o addımları atmışıq, atırıq və atacaq da. İlham bəy, hal-hazırda mitinqə hazırlıq prosesi necə gedir və kütləvi etirazlar davam edəcək mi? Əvvəla qeyd edim ki, kütləvi etirazlar ən effektiv, ən orijinal etiraz vasitəsi olaraq qalır və biz sona qədər bu ölkəyə ədalət, azadlıq, demokratiya gələnə qədər, qanun şah olana qədər bu dinc sivil formada öz mübarizəmizi davam edəcəyik və mitinqlərimiz, kütləvi aksiyalarımız davam edəcəkdir. Bu gün də bizim mitinqlərə hazırlığımız davam edir, artıq bu hazırlıqlar yekunlaşmaq üzrədir. Biz fürsətdən istifadə edib 31 martda xalqımızı bu mitinqə dəvət edirik. Yalancı vədlərə, saxta təsəllilərə qulaq asmayın. Bu ölkəyə həqiqə azadlıq gətirmək istəyənlərə, bu ölkədə həqiqətən də xalqın uğrunda mübarizə aparanlara sahib çıxın, onların yanında olun və biz inanırıq ki, bir gün bu kütləvi mitinqlər, kütləvi aksiyalar öz nəticəsini verəcək. Xalq kütləvi sürətdə bu prosesə qoşulacaq və Azərbaycana da azadlıqlar, demokratiyalar gələcək. Azərbaycanın adı beynəlxalq hesabatlarda, qara siyahlarda deyil, ağ lövhələrdə yazılacaq. Sağ olun, bəy. Təşəkkür edirəm.